Ermenistan Müdafiə Nazirliyinin keçmiş müavini Artak Zakaryan mütəmadi olaraq özünün Facebook səhifəsində hazırkı hakimiyyəti tənqid edir. Revanşist fikirləri ilə tanınan Zakaryan hazırkı vəziyyətə görə baş nazir Nikol Paşinyanı ittiham edir. Paşinyanın Qarabağı Azərbaycanın bir hissəsi kimi tanınmasını etiraz edən qüvvələr arasında Zakaryanın xüsusi yer alması faşist təxəyyüllü erməni mahiyyətini bir daha ortaya qoyur. Keçmiş nazir müavini Paşinyanı kapitulyator adlandırır və onun ümitsiz zəhsinə tüsüləməkdə davam etdiyini yazır. Zakaryan qeyd edir ki, beynəlxalq normalar və hüquqlar dünya düzəninin dəyişməsi ilə paralel işləmir. Rusiya və İran Nikola güvənmir. Qərb Rusiyanı Cənubi Qafqazdan sıxışdırıb çıxarmaq, həmçinin İrana qarşı mümkün təcavüz üçün yeni platforma yaratmaq, Qarabağdan imtina etməyi və Azərbaycanın tələblərini imzalamaq istəyir. Bu Paşinyanın havada asılı olan gücünə qiymətdir. Hakimiyyətini xilas etmək üçün Nikol ölkəni bir dəfəlik məhv etmək yolunu seçir. Erməni xalqının çoxu sadəlövh olsa da, onlar vətənlərini sevirlər. Artıq onun başının altına yalan vədlər və boş sülh nağılları qoya bilməzsən. Ləyaqəti olan hər bir erməni Qarabağın və Ermənistanın son məhvinin qarşısını almaq üçün hər şeyi edəcək. İndi Paşinyan Qarabağın aclığını kənara qoyub, İrəvan Ağsaqqallar Şurasının seçkiləri ilə məşğul olur. O, saxtakarlıq, şantaj və təzyiqlərlə həmin seçkilərdə qələbə qazanmağa hazırlaşır. Bundan sonra Paşinyan parlament seçkilərinə necə getməyi planlaşdırır. Güman edirəm ki, Nikol Qarabağı Azərbaycana vermək, türkləri Ermənistana gətirmək bahasında sülh müqaviləsi imzalamaq üçün xalqdan etimad səsi almağa çalışacaq. Nikol mümkün erkən seçkiləri Qarabağı təhvil vermək üçün siyasi prosesə çevirəcək, deyə Zakaryan qeyd edib. Beləliklə, Ermənistandakı revanşist qüvvələr cəmiyyətdə çaşqınlıq yaratmaq, sülh prosesinə mane olmaq üçün hər cür vasitələrə əl atırlar. Qarabağı Azərbaycanın bir hissəsi kimi tanıyan hazırkı hakimiyyəti tənqid etməklə sülh müqaviləsinə mane olmağı hədəfləyirlər.